Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Vətəndaşlar Bakıda havanın çirkliliyindən çox narazı və narahatdır. Onlar havanın çirkli olduğunu iddia edirlər. Mövzuya münasibət bildirən Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Xəzər Kompleks Ekoloji Monitoring İdarəsinin rəisi Nizami Mahmudov deyib ki, Bakıda hava ilə bağlı sutkalıq norma yerindədir. Yalnız bəzi ərazilərdə və günün pik saatlarında hava çirklənir.